Beynəlxalq axtarışa verilmiş Maqsud Mahmudov Ukraynada tutularaq Azərbaycana gətirilib. Kanal 13 xəbər verir ki, bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birlikdə məlumat yayıb. 2020-ci ilin yanvar ayının 10-dan Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə Daxili İşlər Nazirliyi tərəfindən beynəlxalq axtarışa verilmiş Mahmudov Maqsud Sultanoğlu bu il iyul ayında Ukrayna Respublikası ərazisində tutulmuşdur. Sentyabrın 18-də o Ukraynadan Azərbaycana gətirilərək istintaqa təhvil verilmişdir.